Salam əziz izləyicilər, oxucular və dinləyicilər. Bugünkü dərsimiz Abdullah Şaiqin 6-cı sinif ədəbiyyat dərsliyində olan Köç hekayəsindən Kərim Baba və Ayrım Qızı parçalarının səsli oxusudur. Birinci başlayaq Kərim Baba mətni ilə. Günlərimin bir qismini Kərim Baba ilə keçirirdim. Kərim Baba 60 yaşlarında qısa boylu, köksü və kürəkləri enli bir qocaydı. Gözünün yanları iri cizgilərlə örtülmüş və kiçilmişdisə də yenə parlaq idi. Söz söylədiyi zaman daima kiçik gözləri, qalın və irin dodaqları gülərdi. Onun keçmiş olduğu uzun bir tarixi hər zaman gözlərindən oxumaq olurdu. Yaşlı olduğu halda daima açıq, geniş çöllərdə yaşamış bu adamın üzü ətli, yanaqları qıpqırmızı, canı sağlam idi. Bu adamın hərəkətlərindən və simasından gəncliyində çox igid və qoçaq olduğu anlaşılırdı. İndi belə fikri zikri daima ovda və şikardaydı. Atasından qalma köhnə tüfəngi var idi. Bu tüfəngin lüləsi kiçik bir top lüləsi qədər idi. Onu hər zaman özü ilə gəzdirər və bir anda yanından ayırmazdı. Hər gün silər, təmizlər və ara bir dərənin içinə inərək bir yeni nişan alardı. Nişanladığını vurduqda bütün arzularına qovuşmuş bəxtiyar bir uşaq kimi sevincindən atılıb düşürdü. Tüfəngin bir top qədər şiddətli səsindən xoşlanmayan ayrım qızı ara bir Kərim babaya istehza ilə ayıbını yer örtsün, sən heç bildiyindən əl çəkmə. Yaxşı ki, dədən qafar sənə bu qırıq tüfəngi qoyub gedibdir deyərkən, Kərim baba məğrur bir tövrlə iki atadan iki doğula bir tüfəng, bir də at qalar cavabını verirdi. Kərim baba inəkləri cüzi ayıqlıqla güdərdi. Özünün də iki inəyi, 4-5 qoyunu var idi. Hər gün inəkləri bir yamaca yayıb obaya qayıdardı. Bu işdə bəzən kiçik oğlu Vəli də kömək eləyirdi. Oğul uşaq zoğal, fındıq, moruq dərməyə gedərkən Kərim baba da sıradan qalmazdı. O da onların içində olmalıydı. Kərim babanın inəkləri öz başına buraxması sahiblərinin xoşuna gəlməzdi. Lakin o bunlara heç əhəmiyyət verməyib, nəşəsini pozmaz, tütək çalar, sümsü qayrar, hələ bayatı şikəstəsi də ağzından düşməzdi. İndi isə ikinci variant ayrım qızı hissəsini oxuyaq. Ayrım qızı qısa boylu, kök bir qadın idi. Kiçik qumral gözləri, ay kimi yuvarlaq üzü var idi. Bu çalışqan, namuslu qadının üzündə kişilərə məxsus bir heybət vardı. Hələ gürləyən səsini hər kəs eşitsəydi, onun bir kişi olduğuna inanırdı. Gündüzləri bir yandan bizim evdə çalışıb çapalayar, bir yandan da öz evinin işlərini görərdi. Meşədən şələ-şələ odun daşıyar, saz asar, çörək pişirər, özgələrinin inəklərini, qoyunlarını sağar, nehrə çalxalayar və yorulmaq nə olduğunu bilməzdi. Bu vaxta qədər kimsə ayrım qızından yoruldum sözünü eşitməmişdi. Həyat onu belə öyrətmişdi. Onun əsl adı Fatma idi. Atası ayrım olduğundan hamı onu ayrım qızı çağırırdı. Bu iki adamın təbiəti bir-birinə əsla uymurdu. Onun üçün ayrım qızı bir yandan Kərim babanın uşaqcasına işlərindən, qəribə hərəkətlərindən darılar, o biri tərəfdən də naxır sahiblərinin töhmət və məzəmmətlərini izzəti nəfsinə sığışdıra bilmədiyindən Kərim babanın arxasından hər gün söylənirdi. Kərim baba heç bir şeyə əhəmiyyət vermədiyi kimi buna da əsla əhəmiyyət verməyib, nəşəsindən, kefindən qalmazdı. Bir gün qadınlarla uşaqlar moruq və çiyələ yığmağa getmişdilər. Kərim baba sırada iç qalarmı? Ayrım qızı Kərim babanın da getdiyini, naxırın başsız qaldığını bilmiş, naxır sahiblərinin acı töhmətini eşitməmək, həm də Kərim babaya acı dərs vermək qəsdi ilə yumrubaşlı iri çomağı götürüb özünü naxıra yetirmişdi. Axşam çağı naxırı obaya doğru sürərkən hamı ona tamaşaya çıxdı. Hətta Kərim baba da bu tamaşadan qalmadı. Uzaqdan laqeyd baxışlarla arvadını seyr etdi.
Ayrım qızı əsla tövrünü dəyişməyərək əlində çomaq o inəyin bu öküzün arxasınca bağıra-bağıra qalırdı. Kəndlərdən biri gülə-gülə Kərim babaya, "Ay Kərim, ay Kərim, buna ayrım qızı deyərlər, adamdan belə hayıf alarlar. Bu pəhlivan arvad kişidən artıqdır," dedi. Bu sözün Kərim babaya bir milçək vızıltısı qədər təsiri olmadı. Gürləyən səsi ilə, "Mənim kimi kişinin elə də arvadı olar," deyə cavab verdi.